Darıxdım mən. Yaxşı dayım ama qaqaşı, dahamız bir yerdəydi. Şıxım gəlsin, bir şey fikirləşəcəm də. Bax, dəvər başıma iş görən olub. 40 dəfə dedim sənə ki, o simanın ipini bırak. Qulaq asmadın, hamısını vurdun qulaq ardına. De, indi çocuğu paxmel gəlib oturmuşam dört divar arasında. Nə? Çocuğu paxmel? Haline danışır bunlar. Hə, qaqaş, çocuğu paxmel. Nə dişi bağırsan, ala? Alıysa bana, ala məni deyim, qaqaş, deyim, ha? Deyən çocuğu paxmel gəlib oturmuşam dört divar arasında eyni səsdə öl, qaqaş, eyni səsdə. Hala, qaqaş. Söz heç ana sözüdür, qaqaş, yəni anaya yaraşan sözdür. Ha, yox, bir adam amma ərəb ailəvi temaları əlaydı, yəni, qaqaş, hamısını eşitmişik də. Yaşlı qadın da, qaqaş, nə daxil var? Bu çocuğu paxmel sözü nədir? Bunu hardan tutmuşsan, yəni, hardan hop durdun özgə, yəni bunu. Bu ana sözüdür, ama. Bu nə söz dişlətirsən, özgə? Yaxşı da, ana sözü deyil. Çocuğu paxmel, sağlıqma, heç burada ana yeri deyil. Gəlib otuzdurub məni burada reçotka arasında. Necə danışmalıyam səninlə, ha? Üzümə bax da. Abasına bax, elə apravdaniyə qazan. Bunlar da danışırlar. Ala, bir dəqiqə, ala, bir dəqiqə deyəm ki. Pürtüncəm var mənəm, ama pürtüncəm var mənəm. Bu sözdür. O elə bir, o söz deyil, o uca çıxdıb getdi, onu yadından çıxardı. Ya sen neymişsin? Ay baba, 3-4 saat değil buradayız. Haradan eşittim bunu içimden? Fira da yoktu burada. Sen bunları haradan eşittin ama. 3-4 yıl burada kalsan ne olur? Darıxma. Bir tane buradan çıkayım, söyleyeceğim. Bu, tutardı bu şey. Abbas Nabat'a bak hala. Abbas Nabat'a bak hala. Abbas Nabat'a bak hala.